Duyduq, duymadıq demeyin. İlham Əliyevin son həbsləri, başladığı həbslər, Azərbaycanın hakimiyyətinin bugünkü komandasında olanların heç birisindən yan keçməyəcək və yaxud keçməyə bilər. Hər kəs buna hazır olsun və hər kəs həm də yerini bəlləsin. Burada iki şey var. Bir, toparladıqlarını, topladıqlarını, indiyəcən aldıqlarını və s. və s. Bu karantin zamanında da xeyli geriləmə var. Şəxsi büdcədə xeyli geriləmə var. Filan var, filan var. O deha buxtada dayanıbdı Rus hərbi gəmiləri. Onlar para aparmağa gəliblər. Bu gün hakimiyyətdən. Və o paranı ödəmək lazımdır. Haradan gətirəsəm o paranı? Full bunkerləri qutarıb artıq. Fazil Məmmədov yoxdur. Full bunkerləri vardı. Bu hakimiyyətin bir sıra adamlarının full bunkerləri vardı. Nə bilim Heydər Babayevin, Fazil Məmmədovun, filankəs filankəsovun, bəhmənkəs bəhmənkəsovun və s. və s. Bunların. Yəni bunlara görədir bu məsələlər. Onun üçün də bu məsələ bizi aldatmaqdan ötürüdür. Cəmiyyətin bütövlükdə mövqeyini çaşdırmaqdan ötürüdür. Başqa bir şey deyil. Bu olmalıdır ki, bir nəfər artıq bütün televizyon kanalları gəlsin gün ərzində və yaxud həftə ərzində bütün kanallarda çıxış eləsin bir neçə nəfər və danışsın. Eldar Əsənov belə həbs olundu, ay nə bilim, nə belə gəldi getdi filan. Ona qalanda bütün bu məsələlərlə bağlı, üzr istəyirəm, xatırlatma deyim. Vaxtıkən bir deməli, nazirlərdən birisi həbs olunanda, elə İlham Əliyev zamanında həbs olunanda məhkəmədə dedi ki, mənə filan vaxtı filan kəs filan dedi. Heydər Əliyev dedi ki, ya filan kəsə filan partiya pul verməlisən, daha bundan sonra sən verməyəsən filan kəs verəcək. Bunu mən də burasını açmıram. Dedin Nicar Rəfibəli ilə işin olmasın, Rəsul Rıza ilə işin olmasın. Mən də bunu açmıram. Ha, burada, bu da belə. Yəni bunu bilməyənlər var. Siyasi məsələlər açın, ağa. Başınıza durun, bunu açın. Hə. Yəni, kim idi o? Fərhad Əliyevin məhkəməsində Fərhad Əliyev dedi ki, mən filan partiyaya pul verirdim. Heydər Əliyev göstəriş verdi ki, Fərhad, bundan sonra sən o pulu verməyəcəksən ora. Filan partiya, hansı partiyalara? Bir dəqiqə, mən o işməmişəm. Adları nədir partiyaların? Mən xahiş edirəm, mən bundan o tərəfə deməyəcəm. Bizim işimiz bu xalqa bu sözü deməkdir, bu da çıxmışıq deyək. Deməmək üçün efirə çıxmırlar ki. Mən dedi ki, Fərhad Əliyev dediniz? Heç nəyi, heç kəsə dedi, icazəsiz yetməmişəm. İki partiyaya pul verirdim və sonra Heydər Əliyev dedi ki, sən artıq partiyanın birinə pul verməyəcəksən, o pulu Eldar Həsənov verəcək. İndi çıxıb bəziləri danışırlar, başqa şeylər deyirlər filan da böyle. Məhkəmədə deyil bunu? Bəli, məhkəmədə deyil. Fərhad Əliyev məhkəmədə bunu deyil. Arada məhkəmələrdə bunlar bəzi şeyləri deyə bilirlər, deyirlər. Yox, bir şey deyim də mən sizə, əsən vətənilər, bilirsiniz də belə sıradan olan partiyalara pul verilmir. Yəni, bir arvadı bir özü olan, arvadı özü eşitmək kişilərə pul verilmir. Əgər pul verilibsə özü də o səviyyədə, deməli ya KXCP-yə verilib, başqa bunun yolu yoxdur, çünki 3-4 dənə partiya olub Azərbaycanda, biri KXCP olub. Ya KXCP-yə veriblər, yəni kimə veriblərsə mən bilmirəm. 2006-cı ilin martında təsis olunubdu, ona qədər AXCP olmuşuq biz və nəysə. Onu da xaric edirəm. Fərhad Əliyev bunu kimə verib? Qadaş, deyibsə, ifadə veribsə, nə demirsiniz bunu siz? Qadaş, mən ifucu verdim, sən də get Fərhad Əliyevdən müsahibə. Axı, mənim imkanım yoxdur, amma Londondan çıxa bilmirəm, yoxsa gedim öyle cinayət şümmətəllərinə baxaram. Mənim də bundan o tərəfə demək istəyim yoxdur. Sizin başa düşdüm. Qalanın qalsın gələn də. Hər halda... Bir yerdə deməli döyüş. Hər halda mən istəyirəm əsas vətəndə bir şey biləsiniz ki, mən minnətdaram Mir Mahmud Mirəli oğluna, ən az ona görə ki, buradan sizə açıq şəkildə dedi da, eşidirsiniz. Azərbaycanda dövlət səviyyəsində müxalifətdə güy olan partiyalara pul verilir nəqd olaraq, sədrlərinə. Üzülər ölür acından. 6-7 il bir ayaqqabı dəyişə bilmirlər. Şalvarları yamaqlı gəzir. Arvad uşaqların üzünə kişi kimi baxa bilmirlər. Xəstəliyin sağalda bilmir. Neçəsinin ailəsi dağılır. Neçəsi vətənin tərk etməyə məcbur olur. Amma Fərhad Əliyevin verdiyi pulları, Kəmaləddin Heydərovun verdiyi pulları, Kərəm Həsənovun verdiyi pulları, Zakir Qaralovun, bunlar bölürlər partiyaları. Ağıllı başlı. Sən buna verəcəksən, sən buna verəcəksən. Mənə də həbsxanadan çıxandan sonra təşrif olunmuşdur, dedim, xeyri qardaş, mənə lazım da, izləmirəm mən. Mənim bu da ehtiyacım yoxdur bu da bura. Məsələ budur. Sən bilməlisən, nə baş, niyə bu vəziyyət belənicidir?
Çünki bu adamlar boğazdırlar, boğaz. Alıb yeyib. İndi müəyyən çərçivədə danışa bilər. Qırmızı xətti keçəni Qurban Məmmədov götürdülər, onu içəriyib, ustalım. Çox danışa bilməz, əsən vətənlər. Açıq söhbət edə bilməz. Rəhim Qadiyev kimi danışa tutarlar. Yazdı orada, partiyaların adını yazdı. Yazdılar? Bəli, bəli. Azərfildom TV Ağdam. AXCP Müsavat. Partiyaların adını yazdı. Bəli, qardaşlar, bilirlər də belə. Bəli, AXCP Müsavat. Ay qardaşlar, mən bunu nəsə vaxtı deyirəm, inanan yoxdur ki. Mən şəxsən, valla, bunu eşitməmişdim, çünki o vaxtı Fərhadın məhkəməsini belə ardıcı izləmirdi. Mən bunu bilməmişəm, partiyaların adlarını deyibdi. Mən bilirdim ki, mən açığı BİFİ-dən eşitmişdim. Mən də məlumat var idi ki, müsavat BİFİ-yə ayda 50 min dollar pul verir o vaxtı. Mən belə eşitmişdim. İnanmırdım, dedim, bu qədər həyatsızlıq olmaz axı ki, pul alasan, özündə durasan, göy müxalifəsi deyəsən. Bunu da hamı da bilə-bilə gəlirlər, yığışırlar, görüşürlər. Misal üçün mən, bilirsiniz, əsəm vətənlər. Azərbaycan Demokrat Partiyasının sədri Sərdəcoğlu mənim qardaşımdır. Məndən 5 yaş böyükdür. Misal üçün, axırında və qurultaya nə vaxt olub bilmirəm mən ADP-də. Neçə nəfər üzvvat bilən yoxdur. Bilirsiniz, müsabahatın, AXCP-nin, başqa partiyaların real vəziyyətindən xalqın xəbəri yoxdur. Deyəndə də niyə belə edirsiniz? Deyə imkan verminlər ki, izdat eləməyə. Anlamadım mən. Siz cəhd eləyin, qoyun yasını dağıtsın da bu hökumət. Dünya görsün ki, burada bir parti qurulta keçirmək istəyir. İmkan verminlər. Amma belə deyil. Heydar ilə o zaman proporsional seçki sistemini ləğv eləyəndən sonra Azərbaycanda partiyalaşma institutu, belə dedib, məhv oldu, getdi. Çox belə nadir strukturu qalan 3-4 parti var Azərbaycanda. Hətta o günlər ağa bir yerdə oxuyuram ki, güya İqbal Ağızadı özü deyib, indi sabah ya bir sürü gün dəvət eləmişəm, bizim evrə vaxta olsa qonaq olacaq, özündən soruşacaq bu sualı. Güya İqbal Ağızadı deyibdi ki, Ümid Partiyasının 68 bin üzvü var. 6800 yox ha, 68 bin. Olar. Məsələn, mən hesab edirəm ki, əgər İqbal Ağızada doğrudan da belə bir rəqəmi səsləndiribsə, İqbal Azada Azərbaycan xalqına xəyanət edib. Xalqı belə aldatmaq olmaz, xalqı belə arxayın salmaq olmaz. Xalqı sən arxayın sala bilməzsən. Deyək ki, məndə narahat olmayın, 68 min fəal siyasətçi var. Bir dəfə demişəm mən, bilməm, sizin yazıda gəlmir, Amerikada 95-ci görüşdə o Letsk var idi, Demokratiya İnstitutunun direktoru. O ilə görüş vaxtı 23 nəsə bir nümayəndə getmişdə, partiyanın nümayəndəsi. Dedi ki, hər özüm təqdim eləsin. Nə bilim, biri dur dedi ki, biz 36 il partiyayaq, 70-imiz var, biri dedi, 500-imiz var, hərə bir söz dedi. Hətta Müsavat Partiyasının nümayəndəsi çıxdı, həyəsizcəsi dedi ki, bizim 70 illik bir partiyaya, sən demə, bu Məhəmməd Əmin Rəsizadənin vaxtındakı partiyanı indiki müsavatçı hesab edirik ki, bu onların yox partiyasıdır. Adamlar hala qanmırlar ki, tarixi istən belə istifadə eləmək olmaz o istifadə. O bir tarixdir, qaldı, getdi. Bu da yazır belə qabağında, qeyd edir nəsə dəftərinə. Deyəsən, sosial demokratlar durdu, dedi ki, 1200 üzvümüz var. Mən də durdum, Azərbaycan Demokrat Partiyasının nümayəndəsiyim, dedim, bizdə də 2700 üzvü var, o 95-ci ildən səhvək gedir. Real nədə odur? Çalışırıq, amma hökumət imkan vermir. İslam Partiyasında kimsə durdu, dedi ki, dəvirib, 150 min üzvümüz var. Nəsə, deyəni qutarandan sonra Litski belə başını qaldırdı, dedi ki, mən çox təəccübləndirdiniz siz. Hamını tərcüməsi tərcümə edir. Biz də fikirləşik görürsün, nə ilə tərcübləndirmişik belə? Dedi, valla, mən hesabladım siz danışanda burada ki, onda da Azərbaycanda 4 milyon, 5 milyon əhali var idi. Dedi, mən hesabladım ki, sizin millətin yarısı peşəkar siyasətlə məşğuldur. Bəs bayaqdan deyirsiniz ki, seçki qutusunu nə biləm, uğurluyurlar, bülteyni dəyişirlər, işıqını söndürürlər, qutunu doldururlar. Protokolu saxtalaşdırırlar, neynirlər. O dediyizlə, bu düz gəlmədi, mən anlamadım.
Eğer sizde bu kadar siyasetçi varsa, neden seçkini saxtaraşdı, seçki baş tutmuş sizde? Bu, dedim, ben başa düşebilirim. Dostlar, ve hürmetli Mir Mahmud Mirallıoğlu, hürmetli ağa, siyasette pirpiska intihardır. Defelerle bunu bir demişik, siz demişsiniz, tekrarlamışsınız. Siyasete şitme olmaz. Bizim bugünkü problemlerimizin çok ciddi sebeplerinden biri de halkımıza yalan danışmağımızdır. Halkımıza anlatmağımızdır. AKCP ve Müsavat Fərhad Əliyevdən pul alarak özünü müxalifət kimi xalqa sırayıb. Neçə illərdir. Nə bilim, xarici şirkətlər hesabına maliyyələşən partiyalar və qeytələr özlərini Azərbaycan xalqının dostu kimi xalqa sırayıb. Bu nəticə budur. Olmayan bir təşkilatın adında biz mütləq yazmalıyıq dünya Azərbaycanlıların nə isə. Bir baxın ha, məhlə yox ha, qətiyyən, ailə, mailə, məhlə, kənd, rayon qətiyyən adın qoyanmarıq. Mütləq adın qoymalıyıq İmim Dünya Azərbaycanlıların Kongresi, İmim Dünya Azərbaycanlıların Qurultayı, İmim Dünya Azərbaycanlıların nə isə biz kiçik şeyi xoşlanmırıq. Ancaq yeki olmalıdır, İmim Dünya olmalıdır və biz de onun olmalıyıq sədri. Bir də baxsan, adam durur özünü təqdim edir, İmim Dünya nə bilim, insan hüquqları prezidenti. Bilirsiniz, belə olmayacaq. Ona görə mən bu işi başlayandan sizə demişəm, xalqımızın birliyinə mani olan bütün ünsürlər müəyyənləşdirib ifşa olunmalıdır. Yoxsa bizim xilasımız yoxdur. Bu günləri nəyə görə 10 partiya göyə yığışdı bir yerə, 3-ü qaçdı sonra başqa bir yerə? Adamın qaça belə də rahatdır, yüngül, tək özü də axı. Amma partiya olanda bu ağır çəkili şeydir, bunu qaçdırmaq olmur. Mir Mahmud Mirallıoğlu bunu elə bilməz, niyə? Çünki Mir Mahmud Mirallıoğlu'nun KHZP adlı bir partiyası var. Orada bir idarə heyəti var, bir məclis var. Bir də baxsan çıxırlar orada Mir Mahmud Mirallıoğlu'nun əleyhinə başlayıb danışmağa, tənqid eləməyə, mani olmağa ki, səslərimlə mən istəmirəm bu sayı adam atacaq. Partiya belə zorur. Yoxsa adam nə papkasının qoltuğuna əleyhdir, nə bilir bu, nə deyisatdır, ya bir başqasıdır. Ora qaçır, bu qaçır, ora qaçır, bura qaçır, ora qaçır, bura qaçır. Ne bir tane özüdür, kaşmağa satdı, yüngül da bu şey deyilmə. Ne var ki? Bir de o zaman çıxıb danışırlar efirlerde. Oddu, oddu, ateşli, ateşli. Aynen dalga yarattık, tank kimi əzəcəyik, üstdən keçəcəyik. Yadınıza gəlir, seçkidən sonra bu xeyli namizət yığışmışdı bir iclasa, bir zala nəsəl yaradırdılar. O vaxt mən şəxsən canlı olarak qoşuldum ora və xalqa dedim, ey millet, ayaq olunlar, buradakı adamlar, bunların çox saxtadır, nə namizət, nə zarar? Ha, bunların hep dövətin cibindədir. Bu nizət müzət vardı o vaxt, yazı gəlir, sonra nə oldu? Mən deyəndə məndən hamı incidi. Sən nə bunu deyirsən? Ha, mən görürəm axı. Mən bunu görürəm. Mən gözüm görə-görə imkan verməliyim, mənim millətim ələ zəballatsınlar, dolasınlar. İndi Mir Mahmud bəy gözü bir dəqiqə söhbət pəncərəsindədir ki, orada nə yazırlar. Məsələn, mən deməkdən yorulmuşam ki, aha, orada yazanların bəziləri robotdur, şəxsiyyəti yoxdur, hə kişi. Orada erməni də oturub yazır Qurban Məmmədoğlu adı ilə, Mir Mahmud adı ilə. Onlara qiymət verməyim. Mən bəzən reaksiya verirəm. Tanıdığım adamlar bilirəm ki, məsələn, kimin istifadə adı nədir? Bəzən adamları şəxsən tanıyıram. Siz, ağa, xahiş edirəm, o şeylərə fikir verməyin. Sonradan sizin mətbuat xidmətiniz var. Zəhmət çəksinlər, oturub baxsınlar, araşdırsınlar qəşək. Analiz eləsinlər, sizin stolun üstündə konkret və əla. Bax, budur. Nə zəhmətlərdir, görürsünüz? Bax, o papkada... 66 çıxışdan toplananlardır, bax budur. Bax, fişi verin, əzən vətənlər. Sağ olun ki, bu görsətdiniz. Bax, bu nə deməkdir, əzən vətənlər? Təbii ki, Mir Mahmud Mirallıoğlu'nun əlindəsə göstərdiyi o papkanı özü yaratmayıb, ha? Adamın partiyası var, strukturu var. Çoxdan məndən indiyir ki, yox, o sən nəyə görə deyirsə, axeyini onun əsasında yaradaq. Başa düşmədim. Mən 2018-ci sentyabrdan başlayaraq, AXE-ni müxtəlif variantlarda yaratmaq təklif elədim, dedim. Niyə onu elə açıq elədim? Ki, sən xalq olaraq görəsən ki, bunlar hamısı əldə qarmaş edə yalandı bunlar. Ta gətirdim o vaxta qədər ki, hamısı ifşə oldu, çıxdıq, çıxdaş oldu, qaldım, qaxı cüfi, minimum bilmələr olur, vəstələm. Budur reallıq. İndi yalandan İqbal Ağacada deməkdən deyək ki, mənim 68 min nəbim üzvüm var, nəbim mənim partiyam var,
Qardaşım, bax, indi sabaha bir sürüdən minimum şey çıxacaq İqbal Ağazadan dəvət eləmişəm efirə. O gün özü ilə danışan demişəm. Bəyənmirsiniz bir Mahmud Mirəlov oğlunu? KGB-nin xoşu gəlmir. Bəs siz özünüz niyə bu xalqın hərəkətlənməsi üçün bir addım atmırsınız? Millət, mən İqbal Ağazadə bir söz dedim ağa. Sizin xəbəriniz və icazanız olmadan. Sizə demədim, indi deyirəm sizə. Ona dedim ki, qardaşım, sən başda da əgər bacarırsansa, xalqı hərəkətləndi, biz dedi, Mir Mahmud Mirəlioğlundan yapışacaq ərələ, gələdi dözü sənin yanına dəstək verəcəyik. Ay, mən görürüm, ax, sən bunu eləmirsən, əksinə mani olursan. Ay, qardaşlar, bu rejimə qarşı Azərbaycan xalqının kütləvi etirazından başqa heç bir mübarizə vasitəsi yoxdur. Kim deyə yalan danışır. Qeyri səmmidlər, ikizlüdlər, yalan danışırlar. Hakimiyyətə işləyirlər hamısı. Rejimə qarşı mübarizənin tək bir yolu var. Bir imkanımız var. Ümumxalq etirazı. Belarusiyada olduğu kimi. İndi soruşa bilərsiniz ki, yaxşı, onda niyə bizdə alınmır? Bizdə axı, partiyaların dedim axı, çoxu pipiskanə məşğuldur. Adı var, özü yoxdur. Bütün partiyaları əsr vətənilər, bu deyirin biləsiniz, yıxsaz bir yerə cəmsi, hamısı toplansa, bərabərdir deyirəm sizə nədir? AXCP, müsavat qismən, KXCP, hansı bir, yoxdur da. Plus 52 nəfər. Budur, Azərbaycanda birləşsə, bu üç partiya, pis yaxşı strukturları var, plus 52-53 nəfər ayrı adam, hansısa ki, papqası və qoltuğunda adında partiya adı var, bir dənə sədir özüdür. Budur reallıq. İnci məsələn, bəlkə də ora o dördüncü partiya kimi İqbal Ağızadən də Ümid Partiyasında salmaq olar. Ağa, ya etiraz eləməzsiniz. Onun da müəyyən bir struktur var, azmaz 5-6 rayonda deyə eşitdiyimə görə özəkləri var. Dörd partiya... Partiyalar məsələsində, sədrləri məsələsində sizin dediklərinizin heç birisiyle bölüşmürəm. Mən bir söz demirəm, öz fikrimi deyirəm. Öz fikrimi deyirəm. Əgər səhv deyirəmsə, çıxıb subut eləyərlər, qurultanı çağırar, fikir verin, əzəm vətənlər. Mən deyirəm ki, bu partiyaların 54-ü, 55-i yalandır, saxtadamızı. Hamısı saxtadır. Mənim yalanımı subut eləməyin ən yaxşı yol bilirsiniz nədir? Çağırır qurultayın, canlı efir mənə də dəvət edirəm, mən də azər firdimi gəlirəm, oturum orada jurnalistindən. Qonaq dəvət edirlər Mir Mahmud Mirəlioğlunu əvvəllər olduğu kimi, KXCP-nin sədri kimi, bir 15 partiyanın sədrini çağırırlar. Oturur amfiteatrda, hamı belə baxır. Orada dəvət edirlər televiziyalar. Canlı efir gedir. Orada mandat komissiyası qalxır ayağa, deyir ki, Respublikanın 60 rayonuna misal üçün nümayəndələr seçilib, konferanslar falan vaxt keçirilib, protokollar hamısının qəbul olunubdur, nə bilim, möhtəbədir, nədir, bu qədər nümayəndə iştirak edib, bu qədər rayondan. Ha, onda sən görəcəksən ki, doğrudan da bu partiya var, yoxsa yox. Ha, yoxsa çıxıb efirə, dəhşət bu deyə, ona görə alınmır bu şeylər. Bir özüdür, bir arvadı da gəlir, demək, çoxun arvadı da sahibini, vicdanım haqqı. Durub indi bu adam gəlib, Mir Mahmud Mirəlioğlunun KXCP ilə üzbəz oturanda əbəddə quduracaq. Əbəddə kəllə atacaq, şırılaq atacaq öz ictimamızdan. Budur da vəziyyət. Biz Azərbaycandakı siyasi təsərrüfatı təmizləməliyik. Buyurun, ağa.